Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Böyük Britaniyanın kraliçası 2. Elizabeth vəfat edib. Olay yazır ki, bu barədə Buckingham sarayı məlumat yayıb. 96 yaşlı kraliça uzun müddətdir səhhətində yaranan problemlərdən sonra dünyasını dəyişib. Qeyd edək ki, 2. Elizabeth 70 ildir taxtda idi. Allah ona rəhmət eləsin.